Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Son 2 gündə sosial şəbəkə vasitəsilə ünvanlanan çoxsaylı suallara cavab olaraq bildirmək istərdik ki, pensiyaların indeksləşdirilərək artırılmasının fevralın 2-ci həftəsinə təsadüf edəcəyi gözlənilir. Belə ki, pensiyalar əvvəlki ildə orta aylık əmək haqqındakı artıma indeksasiya olunur. Bu göstərici isə fevral ayının ilk yarısında elan edilir. Biqaz xəbər verir ki, bunu Milli Məclisin deputatı Viqar Bayramov deyib. Millət vəkili pensiyaları nə zaman indeksizləşdirilərək artırılacağı sualına aydınlıq gətirib. Qeyd edək ki, ötən ilin ilk 11 ayında Azərbaycanda orta aylık əmək haqqı 14,6% artıb. Bununla bağlı Dövlət Statistika Komitəsi məlumat yayıb. Əmək haqqındakı artım faizi əmək pensiyalarının indeksasiyasından istifadə edilən əsas meyardır. Gözlənilir ki, təxminən fevralın 12-sinə dək Dövlət Statistika Komitəsi rəsmi artım rəqəmini elan edək və daha sonra indeksləşdirmə ilə bağlı sərəncam imzalanacaq. O baxımdan indeksləşdirmənin yanvarda baş tutması heç də pensiyaların artırılmayacağı anlamına gəlməməlidir. Sərəncamın fevral ayında imzalanmasına baxmayaraq, pensiya artımları yanvarın birindən hesablanır. Amma artımlar fevral ayında ikisi birlikdə ödəniləcək. 2022-ci ilin 11 aylık yekunları təsdiq edir ki, pensiya məbləğində yeni artımlar 15%-ə yaxın olacaq. Pensiyacılara bu ay yanvar üçün hesablanmış artım da ödəniləcək. Mart ayından etibarən isə artırılmış standart aylık pensiya məbləğini alacaqlar.